Salam değerli izleyiciler. Ben halihazırda Milli Yaylak Festivali'nin geçirildiği arazideyim. Bura bildiğimiz gibi çok güzel, muhteşem yerdi. Halihazırda qeydə aldığım Mehmet Şah Qacar'ın xeyməsidir. Buradan çok güzel mənzara açılır. Cavad Xan zirvəsi, eyni zamanda Kəfəz dağı görsənir. Halihazırda hava aydındır, Kəfəz dağı möhtəşəm görsənir. Milli Yaylaq Festivalı qutarandan sonra buradaki vəziyyəti bildirmək istəyirəm. Çadırlar olduğu kimi qalır. Festivalın keçirildiyi vaxtdan təxminən 2 həftə keçirilməsinə baxmayaraq bura insanlar gəlib gitməkdədir. Bu çox gözəl yerdir. Bəzi obyektlər fəaliyyət göstərir. Gəlib burada xoş vaxt keçirmək mümkündür. Milli Yaylaq Festivalının təəssüratları burada qalmaqdadır. Demək olar ki, uzun müddət bu hava qalacaqdır. Eyni zamanda burada işlər daha da artırılacaq. Turizm üçün daha əlverişli vəziyyətə gətiriləcəkdir. Artıq yaydan sonra payız vaxtı gələcək. Daha sonra qış. Burada hər tərəf qarla örtüləcək. Demək olar ki, daha gözəl bir mənzərəni qış fəslində, payız fəslində görmək mümkündür. Payız fəslində buradakı gördüyümüz ağaclar xəzana çevriləcək. Qışda isə ağappaq qara bürünəcək. Gec deyil bura gəlmək, buranı seyr eləmək, burada xoş vaxt keçirmək. Havası gözəldir, təbiəti gözəldir, çox gözəl, xoş təsirat verir. Burada insanın əsəbləri sakitləşir, mənzərə insanın ruhunu oxşayır. Xeymələr sökülməyib, obyekt yerləri durur. Burada istirahat eləmək istəyən gəlib, yenə stollarda oturaraq istirahatını davam etdirə bilərlər. Bir sözlə, Milli Yaylaq Festivalı qutarsa da insanların istirahat eləyə bilməsi üçün şərait vardır. Aşağıda gördüyümüz yer Milli Yaylaq Festivalı zamanı axşam konsertlərinin keçirildiyi ərazidir, yerdir. Çox gözəl orada musiqilər səsləndi. Ümumiyyətlə, Milli Yaylaq Festivalının 2022-ci ildə keçirildiyi ərazi Hacıkənd qəsəbəsindən Turallar kəndinə çıxan yolun üstündə yerləşir. Hacıkənddən Milli Yaylaq Festivalının keçirildiyi əraziyə gəlmək mümkündür. Həm bizi izləyən dostlara, yoldaşlara, izləyicilərə bildirmək istəyirəm ki, bir də bura Milli Yaylaq Festivalının keçirildiyi əraziyə payız vaxtı və qış vaxtı gəlsinlər. Hər fəsildə buraların öz gözəlliyi var.